Mən Türkəm, Qafqazlı bir Türkəm. Türk bir müsəlmanam, müsəlman bir insanam. Jurnalist, yazıcı, rəssam, həkim, pedaqoq, türkçü, ideoloq, şərq və qərb ədəbiyyatının, fəlsəfi fikir tarixinin mükəmməl bilicisi Əli bəy Hüseynzadə. 1864-cü il fevralın 24-ü Salyanda ruhani müəllim ailəsində anadan olur. İbtidai təhsilini atası Molla Hüseynin də müəllim işlədiyi Tiflis Müsəlman Məktəbində alır. Erkən yaşda valideynlərini itirdiyi üçün Qafqaz Şeyxülislamı olan babası Axund Əhməd Səlyaninin himayəsində böyüyür. Babası ilə dostluq edən Mirzə Fətəli Axundzadə Əli bəyin dünya görüşünə müstəsna təsir göstərir. Təhsilini Tiflis gimnaziyasında, Sankt-Peterburq Universitetinin fizika-riyaziyyat fakültəsində və İstanbul Universitetinin əskəri tibb fakültəsində davam etdirir. Bu dövrdə rəssamlıq bacarıqlarını da inkişaf etdirir. Ərəb, fars, rus, latın, yunan, alman, fransız dillərini mükəmməl bilən, nadir fitri istedada sahib Əli bəy Hüseynzadə İstanbulda siyasi fəaliyyətlə məşğul olur. Burada türk xalqlarının ilk siyasi təşkilatı olan İttihad və Tərəqqi Cəmiyyətini yaradır. Haqqında həbs qərarı çıxdığı üçün gizli şəkildə gəmi ilə Hindistana, Çinə, oradan da Bakıya gəlib çıxır. Bakı dövrü Əli bəyin həyatında yeni mərhələ açır. Publisistik fəaliyyətlə məşğul olmağa başlayan Əli bəy, Əlimərdan bəy Topçubaşov və Əhməd bəy Ağaoğlu ilə tanış olur. Hacı Zeynalabdin Tağıyevin maddi dəstəyi ilə o dövrdə yeganə ana dilli qəzet olan Həyatı çap etdirməyə başlayır. Əli bəyin qəzetin səhifələrində türkçülüyü təbliğ etməsi yüksək dairələri narahat edir, qəzetin siyasi məzmunu ikiqat senzuraya məruz qalır. Bir il sonra erməni senzorların təhriki ilə Həyat bağlanır. Yolundan dönməyi ağlına da gətirməyən Əli bəy Füyuzat jurnalının nəşrinə başlayır. Türkçülük ideyalarını Füyuzatın səhifələrində davam etdirib bitkin sistem halına gətirir. Lakin bir ildən sonra jurnal da bağlanır. 1907-ci ildə Kaspi qəzetinin redaktoru olur. Bir müddət Səadət məktəbində müəllim və müdür vəzifələrində işləyir. 1910-cu ildə Türkiyəyə qayıdır. İstanbulda həkimlik sənətini davam etdirən Əli bəy Hüseynzadə İstanbul Universitetinin tibb fakültəsində dəri-zöhrəvi xəstəlikləri üzrə professor köməkçisi, sonralar professor kimi çalışır. Xalq Cümhuriyyəti dövründə qısa müddətlik Azərbaycana qayıdır. Dövlət quruculuğunda yaxından iştirak edir. Azərbaycana axırıncı dəfə 1926-cı ildə gəlib, birinci beynəlxalq türkoloji qurultayda iştirak edir. Türkiyədə Atatürkə sui-qəsd törətməkdə günahlandırılsa da, tezliklə günahsız olduğu üzə çıxır. Sovet dönəmində Əli bəy Hüseynzadə burjua millətçisi pan-türkist adlandırılır. Qohumları qırmızı terrora məruz qalır, əsərlərinin nəşrinə qadağalar qoyulur. Əli bəy Türkiyədə əslən çərkəz olan Ətiyyə xanımla ailə qurur. Səlim Turan adlı oğlu, Saidə və Feyzavər adlı iki qızı dünyaya gəlir. Evladlarından heç birinin uşağı olmadığı üçün Əli bəyin nəsli bu üç uşaqla bitir. 76 illik ömrünün cəmi 13 ilini vətənində yaşayan Əli bəy Hüseynzadə 1940-cı il fevralın 17-si İstanbulda vəfat edir, Qaraca Əhməd məzarlığında torpağa tapşırılır. 2017-ci ildə qızı Feyzavər xanım atasının əsərlərini və şəxsi əşyalarını İstiqlal Muzeyinə bağışlayır.